Şimdi Mir Mehmet Seyidov Sədrət Gömrüyün rəisi olubdu. Baba Mübarizdən qabaq sonra? Yox, sonra. Baba Mübarizdən sonra. Çox normal adam kimi. Seyiddi, yaxşı adam kimi. Şəhər rayonu Ələli kəndindəndir. Xarakteriz olunur. Mənim ondan heç bir yani, şəxsi bir qohumluğu, əlaqəm olmuyordu. Amma o FETÖ işində, Türkiyədə FETÖ işi gedəndə, o darbə məsələsində. Ərzurumda həbs olunmuşdu. O həbs olunmuşdu. Həbs olunmuşdu. Sonra onu buraxdılar. Buraxandan sonra onu gətdilər. Naxçıvan Gömrük Komitəsində buna iş verdilər. Bu gömrüklə bağlı islahat bir dəfə sonra, də səfirəmsə Mavin işi verdi. Mavin işi. Vasif Talıbovun özünün vaxtında orada bir lokal araşdırma aparılıb və nəticədə Vasif Talıbovun ən yaxın dostlarından biri, cavanlıq dostu Asəf Məmmədov, Naxçıvan Gömrüyün sədri olubdu. O vəzifəsindən azad olundu. Və həmin dönəmdə bu Asəflə bağlı araşdırmalar gedir. Mən onu yazmışam, onları yazmışam hamısını o vaxtı. Araşdırmalar da nədir? Araşdırma nədir? Tutub obyektləri harada var, tutub əlindən alırdılar. Onun Nuxçıvan restoranı var, bu dəqiqədə işləmir. Hamısını əlindən alırdılar. Bu Mir Məhəmməd də məndə olan məlumata görə o vaxtda Daxili İşlər Nazirliyinə Vasif Talıbovun yaxın qohumu, həm qudasıdır, həm də qohumudur, Fazil Ələkbərov rəhbəri idi. İstintaqı da deyəsən onlar apardı. Bu Mir Məhəmməd məndə olan məlumata görə bunu yəni orada təzyiq olunub ki, kiminsə üzünə dursun, neynəsin. Bu da istintaqdan çıxıb, gəlib Şərurda yarım çıxıb bir tikili var. Yəni rəsmi belə idi ki, orada özünü güllələyib. Amma Şərurda belə bu günləri özünü öldürbə. Deyirlər ki, bir dəqiqə üzr istəyirəm.